Salam dəyərli müştərilər, hər vaxtınız xeyirli olsun. Yenidən mağazamıza Montale brendindən Arabiston ətri daxil oldu. 2019-da satışa çıxarılıb bu ətir. Ətrin asılında duran parfümer Pierre Montale'dir. 9 notdan hazırlayıb. Notlara baxanda zəfəran, ud, gül, müşk, kəhraba çox gözəl balanslaşdırılıb. Hal-hazırda 100 milisinin qiyməti 300 manatdır və bir şey də qeyd edim, Montale brendindən məxsus ətirlərin çoxsunu test etmişik. Deyərdim ki, Montale brendinin ən yaxşı ətridir. Və bu ətri də dekant olaraq yenidən təqdim olunacaq. Artıq bir şüşəmiz bitib. Və müştərilərin istəyinə görə yenidən dekant olaraq təqdim olunacaq. 1 qramı 3 manat olacaq. Yenə də qeyd edirəm, minimum 3 qramdır bizə satış, maksimumda 10 qramdır. Yəni 10 qramdan artıq bizdə satış yoxdur. Təqdimat üçündür. Məhsulun Yenə də qeyd edirəm, dəyərli müştərilər, Montale brendinə məxsus olan ətirlərin daha qalıcı və güclü olması səbəb gördüyünüz bu metal qablaşmadır. Şüşə işığı keçirir, amma metal işığı keçirmir və daha uzun ömürlü olur, keyfiyyət də zəifləmir. Bildiyiniz kimi işıq, yəni ətrin keyfiyyətini zəiflədir.